Əziz əqidədaşlarım, bəylər, hanımlar, nə deyilməlidirsə bu tribunada çıxış olanında deyilir. Mənim sözüm başqadır, başqa şəhid yora bura çıxmışam. Bugün bura gələndə Fuadın bacısı oğlu soruşdu ki, Fuad dayı da orada olacaq. Dedim, hə, olacaq. Əvvəl özümə də pis gəldi ki, indiyə kimi ona yalan danışmamışam, belə çıxdı ki, yalan dedim. Amma sonra baxıram bu meydana, görürəm ki, yox, yalan deməmişəm. Burada mən bir sual vermək istəyirəm miting iştirakçılarının icazəsi, miting təşkilatçılarının icazəsi ilə. Fuad, buradasan? Çox sağ olun. Mən görürəm ki, Fuad Qəhrəmanlı da buradadır. Mən görürəm ki, Hacı Taliyev də buradadır. Tayyip Əmirli də buradadır. Onlarla bir yerdə bir gündür. Mən burada iki ünvana söz demək istəyirəm. Birincisi, bizim bağlarımızı həbs eləyən absurd ittihamlarla, gülünc ittihamlarla türmələrdə saxlayan hakimiyyətə. O tutduğumuz gəncləri tərbiyə eləyən biz atalarıq. O günah bizim günahımızdır. Biz onları tərbiyə eləmişik ki, nahaqqa əyilməsinlər, zülmə əyilməsinlər. Tutmaq lazımsa bizi tutun, onları tutmuyor. Ki, bu gəncləri türmələrə salmaqla sizin başqa köməyiniz lazımdır. Ən böyük köməyiniz diktatorların başına silah çəkməməyinizdir. Onlarla yumşaq davranmamağınızdır. Bilin, yadınızda saxlayın. 39-cu ildə heç kim fikir etmirdi ki, Stalin, Hitler dünyanı qanda boğacaqlar. Milyonlar...